Dostlar, sizə deməli şad xəbər verim. Göygöl mal bazarı fəaliyyətə başladı. Yəni Gəncə mal bazarı kimi tanıdığımız əslində Göygöl mal bazarıdır da, belə deyək. Fəaliyyətə başladı. Bax, belə işlər də görülübdür. İndi özünüz gələndə görəsiz. Deməli, onu bildirim ki, həftənin 6-cı bazar və 3-cü günlər işləyəcəkdir hər həftənin də, yəni bir günlük yox. Hər həftənin 6-cı bazar günü və həftənin 3-cü günləri bazar fəaliyyətdə olacaq inşallah. Bir də onu deyim, deməli, quş bazarıdır, at, it və meyvə tərəvəz. Bunların satışına icazə verilmədi burada. Ona görə deyirəm ki, yəni əziyyət çəkməyin də, yəni əziyyət çəkib gətirməyəsiniz deyə. Yaxşı bir halda ölür, təəssüf hiss edirik, yəni olsa yaxşı olardı, prosto icazə verilmədi. Sağ olun, yolunuzu gözləyirik.